Gürcüstanda koronavirusa yoluxanların sayı 40-a yüksəlib. Bu barədə hökumətin yaratdığı xəstəliyin monitoringi üçün xüsusi bir web saytında məlumat verilib. Məlumatda bildirilir ki, hazırda 40 təsdiqlənmiş yoluxma hadisəsi var, onlardan biri sağalıb. Ümumilikdə 1344-ü karantin rejimində, 216-sı nəzarət altındadır, web sayt bildirib. Qeyd edək ki, martın 11-də Ümumdünya Səhiyyə Təşkilatı yeni növ koronavirusu COVID-19 pandemiyası olduğunu elan edib.